İtleşdi, itleşir. Nə qədər yediyi var hamısı üstündədir ya. Ağır ağır reis. İndi yazma, işte qurban olaram sana. Mən axşam tez gedəcəm, ha, qurban olaram sana. Niyə? 1-2 saat tez gedəm. Niyə? Ay, Arvat rayonundaydı, başımı dönürüm. Günləri axşam üstü burada olacaqdı. Yadımdan çıxıb, yadımdan nətər çıxıbsa, bir heylə araqsa düşmüşəm, putulqaları yığırdım evdə müşoğa. Yadımdan çıxıb müşoğu atmamışam ayına. Qorxursan ki, Arvat? Qormuram, başımı dönürüm sənin. Niyə qormursan, sən gör qormursan ki? Həm də qormandan əlavə, hava zəng gəlirdi ki, işləyirsən, işə çıxırsan, deyirdim ki, yox, iş var, iş var, evdəyəm hər gün. İndi gəlib o araq putulqalarını görsək, deməyəcək ki, bəs deyirdim, işləmirəm, bəs bu. Bunu nə ilə alışmışam? Arkenin camı qol yığır, mən də araq turqaları yığmışam da, ev elə bildim pol. Va, mən Himmət nağıl danışma. Deyim, sən tez gedəcəm, hələ mən anekdot danışır. Gəl bu turqaları görsəm, bir-bir başımda sındıracaqdı. Qormursan, yox, sən gör qormursan.